Holcim Azərbaycan şirkətinin Qarabağın yenidən qurulması üçün 2021-ci ildən etibarən tikinti həlləri təqdim edir. Şirkət bu bölgəmizin bərpasında fəal iştirak edir. İnnovasiyalara və yüksək keyfiyyətli məhsullara diqqət yetirən Holcim Azərbaycan geniş çeşiddə tikinti materialları, o cümlədən ondan çox növ kisə və qalaq sement təklif edir. Holcim Azərbaycan 2021-ci ildən Qarabağın yenidən qurulması üçün tikinti həlləri təqdim edir. Ötən il satışın 30% Qarabağ bölgəsinə aid olub. Avtomobil, dəmir yolları, tunellər və havalimanları kimi infrastruktur layihələrini əhatə edib. Gələcəkdə Holcim'in təklifi yaşayış və mülki layihələri, o cümlədən məktəblər, xəstəxanalar, inzibati binalar və evlərə də şamil olunacaq. Cəbrayıl ərazisində yerləşən terminalımız tikilib. Ondan başqa tikinti-söküntü tullantıların yenidən prosesi qaytarılması layihəsi. Bu layihəni bizim partnerlərlə Binacycle şirkəti ilə bir yerdə yerinə yetiririk. 2022-ci ildə Holcim Avropa standartlı betonu da bazara təqdim edib. Holcim Tektor adlı istifadəyə hazır quru məhlulları ilə hörgü, suvaq və şap prosesini daha səmərəli, qənaətçil edən və asanlaşdıran birdəfəli həlləri təklif edir. Bu il isə təbii daş və gil kərpiclərə etibarlı və davamlı alternativ olan Geobrik istehsalına başlanıb.